Mən meyvə bitkiləri, həmişə yaşıl subtropik meyvə bitkiləri, yəni qışda yarpağını tökməyən subtropik meyvə bitkiləri ilə tanış olduq. Nədir bunların xüsusiyyəti, əlamətlər əlaməti nədir? Qışda yarpağını tökməyən subtropik meyvə bitkilərinin əsas əlamətləri nədir? Şaxtaya qurallığa davamlıdır. Şaxtaya nisbətən davamlıdır. Qışlaya qalmalıdır. Şaxtaya davamsızdır, quraqlığa davamlıdır. Sonra... Ötər quraqlığa niyə davamlı olur ki bunlar? Hansıdır quraqlığa davamlı olur? Subtropik əhv. Adlarını sayə bilərsinizmi? Bəli, innab, əncir, nar, tökənlər, yapılan tökənlər. Biz qışlaya qalmalı tökənlərdən danışdıq kesin səhər, yoxsa tökənlər keçmiş. Qışda yarpağını tökən meyvə bitkilərinin əksəriyyəti qışda yarpaqlarını tökür, yeni ildən yeni yarpaqlar əmələ gətirirlər. Bunların əsas əlamətləri quraqlığa nisbətən davamlı olmalı, şaxtaya bir qədər davamsız olması. Lakin bu şaxtaya davamsızlığı ona dəlavət etmir ki, mütləq mənada şaxtaya davamsızdır. Elə növlər vardır ki, məsələn, innab yüksək 20-22 dərəcə şaxtaya davamlı gətirir. Xriniyin özü müəyyən dərəcədə 18-20 dərəcəyə qədər şaxtaya davamlı maşırdır. Elə ki, hansı cüzlər aiddir? Qışda yarpağını tökən xrinikdir. Sonra incirdir, innaqdır, sonra... Nar, azmina. Azmina. Xirliyin adı nədir? Diosporus. Diospirus, nə? Şərx xirliyi, bax, indi o olan meyvələri olan. Diospirus, kaki. Diospirus, kaki. Neçə növ var? Çoxdur, azdır. Xirliyin növü çoxdur. Mindən çox növ var, çoxdur növü. Onlardan ən çox yayılanı hansılardır? Şərq xırniyidir, Qafqaz xırniyidir, Birgin xırniyidir, Çin xırniyidir. Bunlar əsasən zavaltı kimi istifadə olunur. Yeyilməkdə bunların istifadəsi nisbətən məhsuldur. Yeni şəraiti istifadə olunur. Ancaq Qafqaz xırniyi daha davamlı zavaltı kimi bu Azərbaycan şəraitində Şərq xırniyi üçün ən əsas zavaltı kimi istifadə oluna bilir. Bu mənada onun üstün cəhətləri var. Digərləri, nar. Nar. Punika adı nədir? Adı nədir? Qabuq fəziləsini. Punika. Punika fəziləsindən cins adı. Punika. Punika. Punika nə? Punika. Punika. Neçə növü var? Bu çoxdur bu. Monofiletikdir, yoxsa polifiletik bitkidir nar. Monofiletiklə polifiletikin fərqi nədədir? Biri bir növlə təmsil olunur. Monofiletik isə bir neçə növlə təmsil olunur. Nar əslində monofiletik bitkidir. Yalnız bir növlə təmsil olunur. Punika granatum adına. Punika, protopunika adlı quru meyvəsi olan növ isə onun dəyişilmiş forması da o qədər də istifadə, geniş istifadə olunmur. Yəni, siz xırniyin sortları neçə qrup ayrılır? Nə ilə fərqlənilir? Xırniyin sortları. Şərq xırniyidir. Sortun özü, şərq xırniyinin sortları çoxdur, gördün mü? Bunlar nəyə görə fərqləndirir onları? Oradakı meyvələrdən ikisini götürürlərim. İki dənə, bir uzun, bir də o uzundan bir. Bu dağın çatmadı. Kaç yıl olmayıb? Kaç yıl? Onların fərqi nədədir bir-birinə? Nə ilə fərqlənirlər? Sortlar özündə necə qrup ayrılır? Daimi kiçikli, daimi kiçikli,
Neçə qrupdu? 3 qrup. Neçə qrup ayrıldı? 3 qrup. Daim yetişəcək. Daim yetişəcək. Daim yetişəcək. Və? Hər ikisi. Bunların sortlarının özlüyündə özü. Özlüyündə daimi tanili sortlar var. Tanilsiz sortlar var. Və aralıq təşkil edən sortlardır. Əyləş. Tanilli sortlarla, tanilsiz sortlar arasında olan fark nədədir? Tanilli sort nəyə deyilmiş? Hansı sortlar tanilli sortlar qrupuna daxildir? Tanilli sortlar tam yetişənə qədər üzüşdürücülük xüsusiyyətini itirmir. Yəni, tərkibində olan pektin şəkərə çevrilə bilmir. Bu şəkərə çevrilmək üçün mütləq aşağı temperatur lazımdır. Yəni, şaxtaya yaxın 1-2-3 dərəcəyə qədər temperatur düşdükdən sonra pektin, meyvənin tərkibində olan pektin şəkərə çevrilir və o yeyilməli hala keçərdir. Bu olur onun tanilli sortlar qrupunda olan xüsusiyyət. İkinci qrup sortlar hansılardır? Tam yetişənə qədər malik olmuyor, büzdürcülük qalmıyor. Mənim formada olur. Yəni, meyvə özlüyündə büzdürcülük xüsusiyyətinin malik olmuyor. Belə sortlara əksərən nə deyirlər çox zaman? Karelok sortlar deyirlər. Çünki karelok nədir? Portakalın sortudur, içərisi qara qəhvəyi rəngli olur. Ona oxşadığından ən çox keçmiş o SR məkanında, Gürcistanda bu daha çox istifadə olunur və sorular bizdə də bunu dəbə salıblar. Aralıq sortlar və tanilli, tanilsiz sortlar özlüyündə karelok tipli olurlar. Onlarda çərdək varsa, toxum varsa, onlar mənimsəlindən formada olmur tanin. Yəni tanin özlüyündə parçalanır, şəkərə çevrilir çərdəyin tənəfüsün hesabına. Obrislərdə isə birbaşa çərdəyə olsa da, olmasa da tanilsiz sortlar qrupu hansılardır? Deyə bilər sortlarını, tanilsiz sortlar qrupunu hansılar tanilsiz? Orpus deyə bilərsiniz. Mişiraz var. Mişiraz var, Çinəbuy var, Qoşaqaki var, çoxdur da onlar sortların miqdarı həddən artıq sortlar. Eylək. Narazılıq. Çox mutluyum, səndən xüsusən narazılıq var, belə olmaz. Keçək mümkün söhbətimizə. Dedik, subtropik meyvə bitkiləri özlüyündə böyük bir sistematikaya daxil olur, sistemli quruluşa daxil olur və onların içərisində iki böyük yarım qrup ayrılır. Qışda yarpağını tökənlər və qışda yarpağını tökməyən subtropik bitkilər. Qışda yarpağını tökənlərdən fərqli olur, qışda yarpağını tökməyən bitkilərdə yarpaqların ömrü 3-4 ilə qədər çəkə bilir. Yəni, bir yarpağın davam etmə müddəti, fəaliyyət müddəti haradasa 3-4 il olur. Bundan sonra həmin yarpaqlar tökülür və yeniləri ilə əvəzlənir. Bax, belə xarakter subtropik meyvə bitkilərinə xas olan əlamətlərdən biridir. Bu xüsusiyyət haradan əmələ gəlir? Bu xüsusiyyət bir daha onu göstərir ki, bu bitkilərin əksəriyyəti tropik mənşəli olublar. Tropik ölkələrin xüsusiyyəti nədən ibarətdir? Tropik ölkələrdə fəsillər arasında fərq yoxdur. Yəni, qış, yay bizdə olan kimi bunu biz ayırt edə bilmirik. O zonanın yağıntıların miqdarı həddən artıq çoxdur, temperatur yüksəkdir. Panik effekti yaradan bir mühit yaranır orada. Həmin mühitdə olan bitkilər sanki öz-özlərini alladır və bunlarda remontantlıq xüsusiyyəti də baş verir. Remontantlıq xüsusiyyəti bitkinin il boyu üzərində həmi çiçəklərin olması, həmi meyvəciyin, həmi meyvələrin olması ilə fərqlənir və bu zaman bitkilər
normal faaliyet göstermek için onlarda işlek yarpak sati. İşlek yarpak sati nedir? Fotosintez potansiyeli. Fotosintez potansiyeli olan. Fotosintetik faal radyasiya ile tam təmin olunmuş yarpak satına biz ne deyirik? İşlek yarpak sati. Fotosintetik potansiyel. Yani o potansiyel olmalıdır ki bitkiler özlerini o dediğimiz xüsusiyyətləri tamamıyla təsis etmək xüsusiyyətinə malik olsun. Yani çiçəklənmənin gedişində ona qida vermə imkanına malik ola bilsin. Meyvəciklərin formalaşmasında, yetişməsində onlara təkan vermə imkanına malik olsun. Bu zaman deməli yer kürəsinə düşən günəş şüasının içərisində olan fotosintetik fəal radiasiya çətir daxilinə birbaşa keçərək yarpaqların işıqlanmasını təmin edir və bu yarpaqlar daimi fəallıq göstərməlidirlər ki, o bitkinin həyat fəaliyyətini nizamlama imkanına malik olsun. Bax, belə bitkilər də həmişə yaşıl bitkilər. Həmişə yaşıl şərti sözdür. Bizim gözümüzdə o həmişə yaşıldır. Daxilən isə onların yaşı, yaşıl olması müddəti o yarpağın fəaliyyət dövrünə nə qədər oldu dedik bunlar? Bir yarpağın ömrü haradasa 2, 3, maksimum 4 ilə qədər çəkir. Sonra isə bu yarpaq dökülür və yerində yeni yarpaq tumurcuğundan yeni yarpaqların əmələ gəlməsi prosesi baş verə bilir. Bu bağlamda bugün sizinlə tanış olacağımız mövzu qışlı yarpağını tökməyən subtropik meyvə bitkiləri olacaq. Bu bitkilərin əsas əlamətləri nədən ibarətdir? Dediyimiz xüsusiyyətləri və bu qrupa mülayim qurşaqda bizim şəraitdə bizim qurşaq harada yerləşir? Subtropik zonada. Yəni tropik zona ilə mülayim qurşaq arasında olan keçid 23.5 dərəcədə haradasa 43 dərəcəyə qədər olan en dairəsində yerləşən zona bizim ölkəmizdə oraya daxil olmaqla subtropik zona zonudur. Burada ən çox zeytun, tehu, yapon əzgəri və dəfnə albalı becərilir. Bu bitkilərin hər biri özlüyündə özünə məxsus xüsusiyyətlərə malikdir və ona görə də bunların hər birini biz sizlə ayrıca xüsusiyyətlərini bilməliyik, sortları ilə tanış olmalıyıq və onların becərilmə texnologiyası, artırılması, texnik təsərrüfatın yaradılması, bağın salınması və bağa qulluq texnologiyasından hər bir fərdin özü ilə məşğul olmalıyıq. Bugün indi sizlə zeytun. Zeytun uzun ömürlü bitkilər qrupuna daxil edir. Ömrü haradasa 2000 və daha çox ola bilir. Şəxsən mən özüm 1981-ci ildə Yunanistanda olanda 1670 yaşlı ağacı hasar almışdılar. Onu şahid olmuşam. Muzey kimi saxlayırlar. Pireydə. Pireydə, şəhərdir o Pireydə. Birbaşa onu zeytun. Yəni zeytun özlüyündə əslində də elə mənşə itibarilə də Aralıq dənizi ölkələrindən çıxıb orada da geniş yayılır. Türkiyədə məsələn bir zeytun ağacı olan insanın həyatində o özünü çörəklə təmin olunmuş hesab edir. Zeytunda olan qida maddələrinin miqdarı, zeytunun kimyəvi tərkibi, qidalılıq gücü, kaloriliyi, onun bioloji fəal maddələrlə zənginliyi imkan verir ki, insan orqanizminin normal inkişafını gündəlik o qidaya olan ehtiyacını müəyyən dərəcədə təmin etmək imkanına malik ola bilsin. Zeytunun həm təzə halda istifadə olunur, müəyyən dərəcədə, müəyyən formaları, həm də onların şorabiyə qoyulmuş, duza qoyulmuş, turşuya qoyulmuş formalarından geniş istifadə olunur. Zeytun yağı, yağlar içərisində ən yüksək kalorili və effektli yağlar qrupuna daxil olur.
Tərkibində 44%-dən 72%-ə qədər yağ olur, zeytin. Şəkərlər var, xüsusən də bunlar asan məmsanın formada olan şəkərlərdir ki, bunlar o orqanizmdə şəkərli diabet xəstəliyinə tutulanlar üçün də faydalı sayıla bilər. Yəni, onlar üçün o qədər təhlükəli deyil. Zülallar var ki, bunlar da özündə insan orqanizminin normal durumunu təmin etmək üçün çox vacib şərtlərdən biridir. Bunlar həm ağ, həm qara zeytin olur. Özü oleasiya fəsiləsinə, öz fəsiləsinə cinsi adı oleyadır. Oleasiya fəsiləsinə daxildir. Oleya diploid xromosomların sayı 46 olmaqla bu cinsin 80-dən çox növü. Malumdur ki, bunlar əsasən dünyanın tropik və subtropik bölgələrində genişlənir. MDB məkanından ən çox bir zeytun növü, Avropa zeytunu, Oleya, Europeya becərilir. Zeytunumuz o yeni balaca, çevrin balacaya onun latın növ adı, kiçik hərfinə yazılmalı. Uca boylu bitkidir, uzun ömürlüdür, həddən artı uzun ömürlüdür. Sıx yarpaqları daimi yaşıl yarpaqlarla örtülmüş olur. Azərbaycan ərazisində ən çox Abşeronda geniş yayılır. Bir çox rayonlarımızda da daha çox bu quraqlığa və qıraş torpaqlara həvəsli olduğundan suyu üstün normal sızdırma qabiliyyətinə malik olan torpaqlarda daha güclü inkişaf etdiyindən Abşeron zonasında daha geniş yayılır. Və qismən Abşerona uyğun digər bölgələrdə də, hətta Gəncənin özündə də yüksək dərəcədə məhsul vermək imkanına malik olur. Yəni, siz şəhəri gəzəndə özünüz görürsünüz, zeytun ağaçları ilə küçələrdə yaşıllaşdırma işə aparılarkən vaxtı ilə əkilib bunlar və çoxu bunların məhsul verir. Çiçəkləməsi mayın sonunda başlayır. Bir qayda olaraq iyulun əvvəllərində bu çiçəkləmə sonlarında çiçəkləmə başa çatır. Bir çiçəyin ömrü hardasa 3-4 gün çəkir. 3-4 gün müddətində bu çiçək mayalanıb meyvə vermək imkanına malik olar. Köy sistemi çox geniş, saçaqlı və nisbətən səthidə yerləşən olur. Çox da dərinəcə. Baxın, möhtəşəm, yaşlı bir ağac, zeytun ağacı. Siz yəqin ki, Heydər Əliyev mərkəzində olan Xadirə bağında gəlirsiniz. Ora çox yaşlı bir ağac çıxardıb gətirib əkiblər. Müdürdür, qulluq işi bir qədər zəifdir, ağaçdan məyyən qurumalar gedir. Amma forma üçün olsa gətirib əkilir ki, bu uzun ömürlülüyü və möhtəşəmliyi göstərən bir bitki hesab oluna bilər. Şeylər gördüyünüz kimi bir evli, ağaç bir evli şeyləri iki cinsiyyətlidir. Meyvələri forma itibarilə müxtəlif xarakterli ola bilir. Yumru, uzun sov, silindrik və s. Yarpaqlar lanset vari formalı, parlaq, üst tərəfdən tünd yaşıl, alt tərəfdən gümüşü ağ rəngindədir. Çox zaman bunu hətta vaxtı ilə Azərbaycanda olmuş səyyahlar Azərbaycanda keçəndə kül araz düzənliyində olan iydə ağaçlarını zeytuna oxşadıblar və demişdilər, yazmışdılar ki, Trabon yazır ki, Azərbaycanda zeytun, kül araz bölgəsində zeytun. Halbuki bu sonra təsdiq olunmadı, indi də məlumdur ki, kül araz boyunda zeytun ola bilməzdi. Çünki buranın həmi torpaq tipi, çünki arit torpaqlardır, şor üzdədir, həddən artıq yüksək rütubətli ifarına görə də zeytun burada qərar tutma imkanı malik olaraq. Lakin oxşarlıqları var, xarici görünürsə, yarpaqların uyğunluğu
buna delalet eder. Şubeye koymuş meyveler özünde gördüğünüz gibi yüksek keyfiyetli meyveler grubuna malik olur ve her bir evin, her bir meclisin yaraşığı hesap olunabilir. Kuraklığa devamlı şaftıya nispeten az devamlıdır. Şıva çok talepkardır, yüksek derecede talepkarlık gösterir. Torpağa az talepkardır. Torpağa az talepkarlığı mümmitlik noktaya nezerden torpağa az talepkardır. Yani mümmit torpağı olmasa da olur. Güngül, kumsal torpağlar da rahat gelirler. Tek o torpağın su sızdırma kabiliyeti yüksek olsun. Ve ışıkla hemen arazi normal şekilde geniş o temin olmuş olsun. Ağaçların görkemine dikkat edirsiniz, görün. Her biri özünde çok uzun ömürlü bitkiler. Sehrada çekilmiş, Yunanistan'da çekilmiş şekil. Hedden artık böyük gövdelikların her birinin en azı 1000-1200 yaşı var. Bunlar çok uzun ömürlü bitkiler grubuna dahil olur. Sortları çoktur. Azerbaycan'da da bunların sortluğuyla sort yaratılmasıyla meşgul olunur. Xüsusən də Abşeron'da Zeytunçuluk Savxozu mövcud idi bir vaxtlar. Sonra təəssüf ki, bu bağlar çoxsu pay torpaqları kimi paylandı. O Savxoz özlüyündə indi ağaçların əksəriyyətini qırıb töküblər. İndi peşmansız çəkirlər ki, ağaçları vaxtıyla düzgün kəsilmir. Azərbaycan, Şirin Zeytun, Buzovna, Nikit Botaniki bağında Kırım'da yaratılmış toplardan Nikitski 1, Nikitski 2, 3, Tiflis, Askalyana, bunlar İspan toplardı, Santa Caterina. Yani ki çoğumuz mağazalarda o zeytun yağlarını görürsünüz, orada da muhtelif meşali yağlar var, İspan yağları var, Portugalya yağları var. Özlüğünde Kırım meşeri sortlar var ve Abşeron'da dolan sortlar var, Azerbaycan özünün sortları var. Hem sortların özlerinin muhtelif aspekti olan şekilleridir. Bunlarla tanış olur. Gördüğünüz gibi hem yumruk meyveleri, hem uzun soğuk, sindirik forması olanlar, hem rom şekilli olan meyveler var. Zeytun tohumla da artırılabilir, vegetatif yollarda da artırılabilir. Tohumlu artırma bildiğiniz kimi əzaplı və uzun müddət o seleksiya məqsədiyle daha çox istifadə oluna bilir. Mərhələ itibariyle canlı olduğundan onların məsələşilməsi həddən artıq geç olur. Zeytun bekisləri hissələriyle, çiriklə, çoxlu hissələriyle, uzunlaşma hissələriyle asanlıqla çoxalma imkanına malidir. Bağı sortdan, torpaq iqlim şəraitindən asıl olarak müxtəlif qida sayesiyle, düz bucaqlı əkin skemiyle əkmək olur. Kvadratda 10-10'a, düz bucaqlılarda isə 10-18'e, yəni cərgə arası 10 metre, bitki arası 8 metre. Və yaxud da ki, nisbətən çətir məhdud olanlar 8 metre cərgə arası, 6 metre bitki arası olmaqla bunlar əkir. Ağaçlar payızda, öyle indi. Və yazda tumurcuqlar açılana qədər müddətdə əkilə bilər. Əgər tinklər, zeytun tinkləri, bitkilər konteynerlərdə becərilirsə, yəni dipçəklərdə əkilib becərilirsə, bu şəkildə onlar ilin bütün fəsillərində sərt şaxtalar çıxılmaq şərti ilə əkilə bilər. Çünki bunların kök sistemi kompakt şəkildə olduğundan onlar köklər ilk meyir çıxarılarkən və əkilir. Müasir texnologiyalar imkan verir ki, dipçək olmadan da ağaçların tam köklü şəkildə çıxarılmasına şərait yaranır. Yəni, tövbükdə yeni maşınlar, mexanizmlər işlənib hazırlanır ki, onlar birbaşa kökü dərinliklərinə işləyir, onu tam olaraq dipçəkli çıxardır və dipçəyə əkəbilir. Yəqin ki, siz tez-tez bu televizördə və yaxud da ki, digər kanallarda görmək olur. Məyyən o
maşınların araçları çıkartılması ve yeni yerlere ekilmesi prosesini. Hatta böyük nəhəng ağacları o cür çıxardıb yeni yerdə əkmək imkanı var, yaranır. Sahə birbaşa qara heri altında saxlanmalıdır əkildikdən sonra. Adətən qara heri altında dedikdə nəyi başa düşürük? Bununla siz tanışsınız, bilirsiniz ki, cəngərası daimi şumlanmalıdır. O, orada heç bir nə alaq, nə digər bitkilərin olmasına. Xüsusən də bağ salınandan 2-3 il müddətində cərgərasından cərgədən istifadə etmək qətiyyən yasaqlanır və ona icazə vermək olmaz. Gübrələmə hektara təqribən 35-40 ton nə qədər peyin məsləhət görülür. Azot gübrəsinin verilməsi boy artımını sürətləndirmək imkanına malik olduğundan hər hektara təqribən 140 kilogram hesabı ilə azot, 140 kilogram fosfor məhsulunun artırılması üçün, şəkərin toplanması üçün, turşuların toplanması, yağın toplanması üçün 100 kilograma qədər qalium kömürlər verir. Fiksasiya dövründə ağaçlar ən azı 7 dəfə suvarılmalıdır. Son vaxtlar bildiyiniz kimi damcılama üsulu ilə bitkilərin suvarılması aparılır. Xüsusən sıxlaşdırılmış əkin sistemlərində çəkilir və son vaxtlar inkişaf etmiş dövlətlərdə torpaq altı suvarma ilə aparılır. Birbaşa göllər yerləşən zonaya borular keçirilir və o borular vasitəsilə köklər birbaşa siqnal gəlir mərkəzə. Mərkəzdə nisbi rütubətliyin nə dərəcədə olduğu bilinir. O dəqiqə su mərkəzdən, ambardan su atılır və torpaq köklər yerləşən zona suyla tam doldurulur, təmin olunur. Və bundan sonra o gəlib klapan, deyək ki, bağlanana qədər, yəni o dərəcə tam dolana qədər su verilir. Bundan sonra su dayanır və normal həcmi çəkidə nə qədər su olmalıdırsa bir torpağın üzündə o müəyyənləşdirir ki, su artıq tamamilə su ilə təmin olunur və torpaqda normal su tutumu yaranmış olur. Zeytun bir qayda olaraq cavanlaşdırıcı budama ilə budanır. Yaşlı budaqlar kəsilir. O hərə qədər, o vaxta qədər ki, onlardan o hissə artıq qurumağa sövr olur. Tezliklə quruyub sıradan çıxacaq. Yatmış tumurcuqların miqdarı həddən artıq çox olan bölgəyə qədər onlar kəsilib atırır və yeni zonların çıxması üçün şərait yaranır. Zeytun meyvə bitkiləri içərisində ən yüksək zoğ bərpa etmək qabiliyyətinə malikdir. Yəni, yatmış tumurcuqların miqdarı həddən artıq çoxdur və onlar istənilən vaxt oyanıb yeni zoğ, yeni... Bax, bu baxımdan da onların uzun ömürlüyü təmin olunur. Meyvələr sorta məxsus rəng aldıqdan sonra yığılmalıdır. Tam qara rənglilər tünd bənövşəyə rəng aldıqdan sonra, açıq meyvələr isə saralma tam başa çatdıqdan sonra bunu həmin mexanikləşmiş şəkildə, həmin sirkələməklə meyvələri yığmaq mümkünatı var. Çiriklərlə artırmanın yolunun şəkillərini görürsünüz. Çox ilk hissələrinin asanlıqla çoğulmaq imkanına malikdir. Dipçəklərdə ərkən məsuldar bitkilərin özləri. Yığım var mı? Yığımın mexanikləşməsi bu şəkil düşmür, çox təəssüf. Zeytunla bağlı məsəl fikrimiz var mı? Yox. Fehua bitkisi ölçündə Mirtaq fəsiləsinə, Mersin çiçəklər fəsiləsinə aid olur. Gözəl çiçəkləri, gözəl meyvələri var. Tərkibində 12%-ə qədər bezərmə şərəfindən asıl olur şəkərlər. 1.5-3%-ə qədər turşular var. Üzvü turşulardır bunlar. Dabaq maddələri 0.8%-ə qədər.
9% kadar pektin var. Jod var. Bitkilerde olan jodun miktarı fevvada, jodun miktarı hırnikle tekriben beraber seviyesidir. Ancak bir şey burada kaydetmek lazımdır ki, fekuanın adi şeraitte becerilen sortlarıyla deniz kenarı sahilde becerilen sortlar arasında jod tutumuna göre hayli fark var. Deniz etrafında, deniz sahilinde, deniz olan yerlerde becerilen fekuada jodun miktarı adi yerlerde becerilen, deniz olmayan yerlerde becerilen sortların mukayesesinde hayli yüksektir. Bu denizden yosunlar vasıtasıyla çıkarılan birbaşa yarpaklar tarafından bulunur ve bunun alimler bile tespit edirler ki denizde olan jodun menselenmesi imkanı fekvaderinden daha yüksekti, neyinki başka yerde. Başka yerlerde de, aran yerlerde de, Gencenin üstünde de fekvada jod var. Lakin deniz sahilinde becerilen, geçirilen Kermansar zonasında becerilen fekva ile mukayesede onun miktarı hayli aşağı olur. Muhtelif S vitaminiyle çok zengindir. Diğer vitaminler de var. S vitamini biyolojik kavramlar grubuna dahil olduğuna bu daha çok önemlidir. Fekvanın hem tezahürü olur hem de vakit verecek muhtelif çekmeler hazırlanır, kompotlar hazırlanır. Yani ki çok görürsünüz fekva kompotu çekmesi. Demek ki birin birer nispetinde şekerle karıştırılır, şeker tozuyla çekildikten sonra çok yüksek keyfiyyatı olur. Mersin çiçekler mırtaçı fesresinde dağıtılır. Diploid kromosomlar 22'dir. Ve bütünlükte siz bitki hakkında olan tefsilatı görürsünüz. Yerbağları çok parlak, yüksek seviyede. Çiçekleri çok göze gelinir. Heşeratları tez cezbeden çiçekleri var. İki bir evli çiçekleri, bari cinsiyette değil. Meyvelerin forması muhtelif olabilir. Sottan, formadan asıl olarak, hibrit formalarından asıl olarak ona da meyvelerin forması verir. İstiri sevendi, şaftaya nispeten devamlıdır. Rütubete yüksek derecede terapkarlık gösterir. Torpağı az terapkarlık. İstenilen torpak tipinde normal becerili nasıl verme imkanına malik olabilir. Sortlar da çoktur. Esasen Nişinski, Pervinis, Fetli üç getirilme sortlardır. Lakin son yıllar Lenkaran'da bu dayak mentegesinde Basılınçlı'nın dayak mentegesinde onun filialında yerli sortlarda, formalarda Lenkaran, Lenkaran 1, Lenkaran 2, Şüvelan ve diğer sortlar yaratılıp sort sınav mentegesine verilir ki orada bunlar tesdik olunabilsin. Armutvari formalar da var, başkaları da. Tohumla artırılır bir gayet olarak. Çiğin artırılması çok mertuttur, çetin olur. Gıda sahası 3-3'e, 3-4'e olmalı verilir. Payızdan tohumlar sepilir. Aradasa 18-20 cm narın torpağızlarına sepilir. Bağ 1-3 illik diklerle salınır. Ekim materyali dipçelerde daha çok becerilir ve ekilir. Kübreye olan ihtiyacı büyüktür. Onların daha yaşlı olduğuna göre cumhurak şeklinde becerilmesi imkanı olur. Esasen forma verici ve sıkılaştırıcı sağlamlı sıkılaştırıcı budamadan istifade olunur. Meyvelerin yığılması sirkelemeyle gövde etrafına çatır çekilir, sirkelemeyle çatırı dökülür. Bunun tam yetiştikten sonra bunları yığmak mümkünatı var. Onlardan muhtelif dediş cemlerin, sokların, şirelerin ve diğerlerin hazırlanmasına bir istifade olunabilir. Yani şey yaşıl bitkilerden Japon ezgili, buna Eriabotria da deyilir. Japon ezgili
Rebutria, Japonica, esas alamatlar hususiyeti ondan ibarettir ki, indi çiçeğlenir. Oktyabr, noyabr ayında çiçeğlenir, iyun ayında meyveleri yetişir. Bu neye delalet edir? Hedden artık şaftıya devamlı bitkiler grubuna dahil olur. Bunun özü. Tərkibində 90%'a kadar su, 1,36'a kadar alma turşusu, müxtəlif vitaminler ve şekerler olduğundan çok kıymetli meyve bitkileri grubuna dahil edir. Bu Eriabotria, Lokva da deyirlər buna, Rus dilinde muşmular var, muşmular Japonskaya, Gülçeyler fəsirəsine dahildir, alma yarım fəsirəsine, çünkü bunun meyveleri de almaya uşağına, pomaydaya ve yaxud malavidaya yarım fəsirəsi deyirik. Cinsadı Eriabotria. Eriabotria Japonica. Japon əzgili mənasında verir. Geniş yayılıb, həddən artıq. Həmi bəzək bitki kimi, həm də meyvə bitki kimi Gəncədə, Azərbaycanın müxtəlif bölgələrində həddən artıq böyük o fəaliyyətdə olur və yüksək keyfiyyətli meyvələr vermə imkanına malik ola bilir. Meyvələrin şirin bir qədər turş məziyə salandır. İçərisində 1-8 ədəd toxumu ola bilər. O toxumun özü meyvənin özünü geçməsin. Ən çox bir və ya da ki, iki toxumlu meyvələr olur. Öz vətəndə isə daha çox toxumlu olan meyvələrin ərazilərindədir. Şey topası gördüyünüz kimi salxım şəklindədir. Bunlar şəhərdə çəkilmişdir. Bizim Armanlıq Fakültəsinin həyətində də yayılmışdırlar. Bəsərsiz yayda, iyunda bunların meyvələri yetişir və bundan istifadə olunur. Şaftıya devamlıdır dedik, şıra tələbkardır, rütubətə tələbkardır, mümbit torpaqlar sevir. Torpağın mümbiti buna atarır, çox önəmlidir. Normal, gördüyünüz gibi şaftada rahat, normal özünü keçirmə imkanına malik olur. Əsasən, gətirilmə sortlardır istifadə olunan. Tanaka daha çox, Azərbaycan şəraitində Tanakadan geri istifadə olunur. Komun, şampan, fales, premier sortları istifadə olunur. Bu sortların xüsusiyyətləri və əlamətləri gözümüz şəkillərdə var. Toxumla, calıqla artırıla bilir. Bağın salınması birlik, üçünlük tiklərlə aparılır. 6-6'ya, 7-7'ye qida sayısı ilə bağ olur. Zərgər əsrağı, Karayeliya qıdında müvəqqəti çimləmə, altında asidə var, örtüş bitkiləri altında istifadə oluna bilər. Gübrələmə və suvarma işləri, peynin verilməsi, müxtəlif digər mineral elementlərin, azot, fosfor, kalium verilməsi ilə. Bu da sanitar qıdanması yalnız tətbiq olunur daha çox. Və meyvələrin yığılması tam yetişdikdən sonra meyvələr yığılıb istifadə oluna bilir. Dəfnə ambalı qışda ərpanı tökməyən bitkilər içərisində nisbətən məhdud şəkildə yayılır. Bu bitkilər həmşə yaşın yarpaqlı bitkilər sırasına daxil olmaqla yarpaqları uzun, ellipsivari, parlaq, dərinləşmiş formada olur. Gülçəkləri fəsirəsinə daxil, bu da gavalı yarım fəsirəsinə, pırmalı deyil. Yarım fəsirəsinin aiddir. Laurus nobilis və Laurus serratus adı ilə məşhur olur. 25-dən artıq növü var. Hündür boylu bitkilərdir. Kol tipli ağaç bitkisidir. Yəni, birbaşa yerin üstündə bir neçə ədəd gövdə vermək imkanına malik ola bilir. Çiçəkləri ağrılı, dik duran salxım formasında olur. Xırdadı, 5 ləçəyi, bir dişici və çoxlu erkəksi olur. Meyvəsi həqiqi meyvə bitkiləri qrupuna daxil. Meyvələrin forması, çiçəklərin forması, yarpaq tipləri
gördüğümüz şimdi aks olunur ve bu dediklerimizi bir daha tasdik edilir. Şaftaya devamlıdır. Işığa yüksek talepkardır. Çölcüye devamlıdır. Torpağa talepkardır. Bak bu bakımdan defne olmalı. Daha çok bezek bir seçimi istifade olur. Bağların, parkların, hıyabanların yaşınlaştırılmasında bundan geniş istifade olur. Bu bitkinin özlüğünde normal temin, su ve gıda ile temin olma talep olunur ki o hemşe cumhur ve sağlam ifade olunabilsin. Sortları məhduddur. Cəhrayı, şeyin, qara meyvəli, erkən yetişən, ən çox sumidə yetişdirilib bu sortlar əmələ gəlidirilib. Qara meyvəli, şirin, şirin, ağ meyvəli sortları məlumdur ki, bunlar yerli şəraitdə, bunların gördüyümüz kimi özlüyündə buna qara, qara yemiş də deyirlər, türk deyirlər. Türkiyədə həddən artıq çox geniş yayılıb və geniş istifadə olunur. Toxumla, basma ilə, çiliklə, kökbərəsi ilə artırılır. Qida sahəsi 5005-ə, 6004-ə olaraq verilir. Budanması əsasən forma verici budama ilə məşğul olunur. Meyvələr sorta məhsus rəng aldıqdan sonra ya qırmızı olanlar tünd qırmızı, qara olanlar isə tünd bənövşəyi rəng aldıqdan sonra istifadə oluna bilər. Meyvəçilik kitabında bu hafta geniş ətraflı şərh verilib, səhifəsi göstərilib. Zəhmət olmasa indi bu dediklərimizdən aydın olmayan nə varsa onu deyin, sualınız varsa sualınızı verin, sonra qeyd olunanları müəyyən mənada göstərilir və özüm üçün konsept etdirmək olar. Kim sağlık? Yoktur. Burada zehmet olmasa baştan başlayayım. O sizleri, sorduları özümüz bildiğim özümüzde bunlar size sonra lazım gelende istifade olunur.